Uzaq tropik bataqlıqlarda, duzlu göllərin səssiz sahillərində bir rəng alovu paylayır. Bu, flaminqolardır. Onların tük-tük qırmızı, səhrai və narıncı rəngləri sanki gün batımının canlı təcəssümüdür. Flaminqolar təbiətin ən zərif quşlarından biridir. Uzun ayaqları və incə boyunları ilə onlar suda addımlayarkən elə bil bir rəqs ifadə edirlər. Amma bu gözəllik sadəcə xarici görünüş deyil. Onların rəngi, yediyi qidaların, yəni karotenoid adlı pigmentlərə malik yosunların və kiçik xərçəngimlərin nəticəsidir. Yəni əgər flaminqo bu qidaları tapmasa, zamanla solğunlaşar və rəngini itirər. Flaminqolar çox sosial canlılardır. Onlar minlərlə fərddən ibarət böyük sürülərlə yaşayır. Bu sürülər bir yerdə hərəkət edir, bir yerdə yuyunur, bir yerdə uçur. Bu nizamlı birlik təbiətin ən möhtəşəm kollektiv hormoniyalarından biridir. Yumurtalarını duzlu torpaqdan düzəltdikləri konusvari yuvalara qoyurlar. Hər flaminqo cütü öz balasına sanki bir incə sənət əsəri kimi qayğı göstərir. Yeni doğulmuş balalar ağ olur və illər keçdikcə yavaş-yavaş o möhtəşəm çəhrayı rəngi qazanırlar. Onların bir ayaq üstə dayanma vərdişi də elmi maraq doğurur. Alimlər deyir ki, bu həm enerji qənaətidir, həm də bədən istiliyini qoruma üsulu. Flaminqoların uçuşu isə ayrı bir möcüzədir. Səssiz səhralarda, duz gölləri üzərində uzanan bir sıra səhrayi quşlar sanki səmanın özündə çəkilmiş bir tabloya çevrilirlər. Flaminqo həm gözəlliyin, həm birliyin, həm də təbiətin incə balansının simvoludur. Onları izləmək sanki təbiətin öz əlyazısını oxumaq kimidir. Zenit TV Sadiq Zülfüqari.